Salam əziz dostlar, son briefingin qərarlarından sonra sizinle fikirlərimi bölüşmək istədim. Bilirsiniz ki, SMS-lar qaldırıldı və bizə çimərliklərə getməyə icazə verildi. SMS-lar qaldırıldı, biz hara gedəcəyik? Əgər bizim qazanc yerimiz bağlıdırsa, iş yerlərimiz bağlıdırsa, küçəyə veyillənməyə mi gedəcəyik? Bu SMS-lar niyə tətbiq olunmuşdu və niyə qaldırıldı? İndi çimərliyə gedəcəyik, niyə yay vaxtı bizə çimərliyə getməyə icazə verilmirdi? Orada sosial məsafə Sovet dönəmindən də saxlanılırdı. Biz yay vaxtı gedib D vitamini qəbul edib, immunitetimizi qaldırıb, yay sağlamlığı əldə edib, qışa normal immunitetlə, normal sağlamlıqla çıxardıq. İndi icazə veriblər, gedək çimərliyə. Amma çimərliklərdə yaşa obyektləri bağlı, açıq hava altında olan restoranlar bağlı. Niyə icazə vermirsiniz, niyə imkan vermirsiniz o restoratorlar işləsinlər, insanlar orada qazanc əldə etsinlər, evlərinə çörək yaparsınlar. 5 aydır şanlıq evləri bağlıdır. Bilirsiniz ki, bəlkə də bilmirsiniz. Dövlətimizin iqtisadiyyatında şadlıq evləri bir sənayedir, industriyadır. Bu dövlətin iqtisadiyyatına niyə belə zərbə vurursunuz? Orada on minlərlə musiqiçi çalışır. Mən indi musiqiçilərin adından danışacağım, sonra davamını gətirəcəm. Siz o 50-60 nəfər məşhur müğənniləri kənara qoyun. O on minlərlə musiqiçi 5 aydır evinə pul apara bilmir. Onların çoxu kiraya qalır. Evlərində yaşlı insanlar var, körpələr var, dərman almalılar, yemək almalılar evlərinə. Pulsuz, parasız qalırlar. Bu insanların düşünən var mı? Onlar sabahdan nigarandılar. Orada təkcə musiqiçilər çalışmır bu şadlıq evlərində. Ofisantlar, administratorlar, fotoqraflar, rəqqaslar, aşbazlar, xidmətçilər, işıqçılar, elektriklər, ora ərzaq satanlar, ora spirtli içki satanlar. Ümumiyyətlə, yüz minlərlə insan, o yüz min də ailələrinə vursa, milyonlarla insan işsiz, pulsuz, parasız qalıblar. Bu qərarların nəticəsində çox ağır məqam var. Dövlət bir atadır. Dövlət atadır və ata da öz evladına çətin məqamda yardımcı olmalıdır. Bu karantin dövründə kommunal xidmətlərin xərcindən heç olmasa azad olunmalıdır məncə vətəndaşlar. Qapı döyülür, işıq, qaz, su kəsiləcək, kəsiləcək. O kağızın üstəncə o yazılır. Heç karantindən əvvəl o yazılmırdı. Kreditlər zəng olunur. Ondan sonra mesajlar göndərilir hər dəfə, vaxtı-vaxtında pulu gətirilmirsiniz, sizi məhkəməyə verəcək, sağdan sıxırlar, soldan sıxırlar. Karantin dövründə bu qərarlar nəticəsində çox ağır məqamda insanlar, sualları var insanların. Və baxın Belarus məsələn, biz karantinin əleyhinə deyirik. Amma karantin insanlara yardımcı olmalıdır, sağlamlığına yardımcı olmalıdır, əsəbləri ilə oynamamalıdır. O xeyir gətirməlidir, əksinə ziyan vurmamalıdır. Belarusu niyə nümunə gətirirəm? Çünki orada heç karantin olmayıb. Elə 5 aydır bundan əvvəl necə işləyiblərsə, yəni restoranlar, kafelər, turizm mərkəzləri, otellər, futbol maçları, parad keçirildi orada. İndi seçki qabağı kampaniya gedir, bilirsiniz ki 20 min, 30 min, 50 minlik mitinglər gedir. Amma koronavirusa yoluxanların sayı, ölənlərin sayı elə bizimki qədər. Onda bu karantin nəyə lazımdır? Elə bizim nümunəmiz. 2 həftə bundan əvvəl Toğuz döyüşü zamanında 50 min, 100 min insan küçəyə çıxdı. Doğru dedilər, onlar vətənimiz uğrunda savaşmağa, düşmənin qanını tökməyə, şəhid olmağa hazırdılar, düşmənə qarşı slaqanlar, şuarlar bağırdılar, hamı da maskasız idi, çiyin-çiyinə saatlarca küçədə dolandılar və qərargahın məntiqinə görə indi koronavirusa yoluxanların və bu koronavirusdan ölənlərin sayı 50 dəfə, 60 dəfə artmalı idi, amma artmadı. Onda bu karantin nəyə lazımdı? Onda bizim dövlətimizin iqtisadiyyatına vurulan bu zərbə kimə lazımdı? Bilirsiniz ki, kiçik biznes, orta biznes məhv halındadır. Kolaps gözləyir bizi. Xəbəriniz var mı bununla? Bütün bu suallar sizə verilir. Nə üçün bu qərarları qəbul edirsiniz?